Yayın son günlərini keçirdiyimiz bu vaxtda yenə üzümüzü yollara tutub, Nəqşicahanın bir kəndindən sizə xəbər gətirmişik. Əziz tamaşaçılar, bu dəfə bəhs edəcəyimiz kənd, başdan sona zəhmətkeş insanların yurt yeridir desək, heç də yanılmarıq. Uçsuz-bucaqsız əkin sahələri və sahələri əlinin əməyi, alnının təri ilə əkib becərən insanlar bura vətəndir verilişimizə tam ayrı bir rəng, gözəllik qatır. Elə isə gəlin, Zeynəddin kəndi ilə tanışlığa başlayaq. Zeynəddin kəndi Babək rayonunun qədim kəndlərindən biridir. Kənd Zəngəzur silsiləsində Hacıvar, Badaşqan, Yarımca kəndləri ilə qonşuluqda yerləşir. Kəndin tarixi 18-ci əsrin əvvəllərinə, təxmini 1727-1728-ci illərə çatır. Zeynəddin kəndi əvvəlcə Zonanbəh şəhrizi ki var ki, indi Naxçıvan çayına yaxın. Əvvəllər bizim bu Zeynəddin kəndi Zonanbəh kəhrizinin ətrafında məskunlaşmışmışlar. Sonra orada iqtisadi cəhətdən əlverişli şəraiti olmadığına görə bizim kənd köçürülüb həmən indiki bu Zeynəddin kəndinin yerinə. O, yenə də o qoca kişilərdən eşitmişəm ki, mən demək, İrandan gəlmə Zeynəddin adında bir həkim olubdur. O zaman tibb işçilərdə az olduğuna görə o bizim kəndin insanlarına çox yaxın olduğuna görə o da gəlib bir kətdə məskunlaşıb və bu ətraf kətlərdə, şəhərdə olan adamlar həmişə müalicə almaq üçün o Zeynəddin adında olan o İranlının yanına gəliblər. Kimlər soruşulmuşsa, hamısı deyirmiş ki, Zeynəddin həkimin yanına gedirik. Zeynəddin kəndinə, Zeynəddinin yaşadığı kəndə o dövrdən də bu kəndin adı Zeynəddin kəndi qalıbdır. 300-ə yaxın yaşı olan kənd bugün müasir görkəmi ilə qonaqlarını salamlayır. Ötən illərdə kənddə yeni məktəb binası, musiqi məktəbi və iaşə obyektləri istifadəyə verilib. Zeynəddin kənd tam orta məktəbi yüksək nəticələrinə görə ötən il Babək rayon məktəbləri arasında birincilik qazanıb. Məktəbin məzunları bugün müxtəlif ixtisaslarda təhsillərinə davam edirlər. Məktəbimiz son illərdə çox yüksək nəticələr göstərmişdir. Demək, keçən tədris ilində 4-cü qrup üzrə Məmiyev Fuad Məhəmmədoğlu yüksək nəticə göstərərək prezident təqaüdünə düşmüşdür. Və bununla yanaşı məktəbimizdə yetirmələrindən həkim ixtisası üzrə bitirən gənclərimiz vardır ki, haliyədə Türkiyə Respublikasında fəaliyyət göstərirlər. Bu ilki nəticələrimiz yüksək olmuşdur. 5 məzunumuz fərqlənmə ilə mükafatlandırılmışdır. Ən yüksək 4-cü qruplar üzrə Məmmədova Nəzrin Teylman qızı, Naxçıvan Muxtar Respublikası üzrə 4-cü qruplarda 1-ci yerə layiq görülmüşdür və Naxçıvan Dövlət Universitetini seçmişdir. Haliyədə 2 tələbəmiz Naxçıvan Tibb Universitetində təhsil alır. Digər gənclərimiz, məzunlarımız digər ixtisaslar üzrə yüksək nəticələrlə qəbul olmuşlar. 3 şagirdimiz 600-700 bal intervalında bal toplamışdır.
Yəni biz bu nəticələrimizlə çox sevinirik və çalışırıq ki, bundan da yüksək nəticələr göstərək. 16 məzunumuz universitetlərə qəbul olmuşdur bu il. Biz qarşıya məqsəd qoymuşuq ki, bu yeni tədris ilində bunu daha da 23 məzunumuz var. Çalışırıq ki, biz 90% qəbul verək. Bunun üzərində haliyyədə çalışırıq. Şagirdlərimizdən olimpiyada qalibləri olmuşlar. Naxçıvanda müxtəlif liseylərə, haliyyədə iki şagirdimiz Naxçıvan Dövlət Universitetinin nəslində İngilis Dili Gimnaziyasına qəbul olmuşdur. Yəni, biz çalışırıq ki, getdikcə nəticələrimiz daha da yüksəlsin. Aram-aram eşidilən musiqi səsi sanki bizə söhbətimizin daha da maraqlı olacağını söyləyir. Xalq çalğı alətlərinin musiqisi. Burada musiqiyə könül verən məktəblilərdən xəbər verir. Zeynəddin Kənd Musiqi Məktəbi 15 ildir fəaliyyət göstərir. Musiqi məktəbi Babiş rayon Zeynədin kəndində 15 ildir fəaliyyət göstərir. Hal-hazırda bu illərin məktəbimizin 15 illiyini qeyd edəcəyik inşallah. Hal-hazırda 123 şagird təhsil alır. 120 şagirdin təhsili ilə 27 müəllim məşğul olur. 7 alətimiz var. 7 alətdən təhsil veririk. 5 dənə xalq çalğı alətləridir, bir fortepiano, bir də skripka alətindən təhsil veririk. Bütün alətlərə üstünlük verilir. Əsasən xalq çalğı alətlərinə, fortepiano alətinə, bütün alətlərin 7 alətin 7-sində də zamanla əvvəlcə məsələn seçilirdi alətlər, seçilirdi. Az uşaq yığmaqda çox çətinlik çəkirdik. Amma hal-hazırda son illərdə bizə verilənin üzərində, məsələn şagird sayından daha artıq müraciət edən olur. Təbii ki, biz onu imtahan vasitəsi ilə götürürük. Nazirlik tərəfindən seçilmiş imtahan komissiyası yaradılır. İmtahan komissiyasından seçilən müəllimlər tərəfindən, ustad müəllimlər tərəfindən imtahan götürülür. Həmin şagirdlər musiqi məktəblərinə cəlb olunur. Ətraf kəndlərdən Sirab, Qahab, Yarımca, Hacıvar, Zeynəddin öz kəndimizdən, Kərimbəli kəndindən, ətraf kəndlərdən də bizə müraciət edən şagirdlərimiz olur. Məktəbimizdə xalq çalğı alətləri orkestri var, xalq çalğı alətləri ansamblımız var. Xalq çalğı alətləri orkestrimizdə, ansamblımızda son 2 ildir fəaliyyət göstərir. 2023-cü ildə bildiyiniz kimi ulu öndərimizin 100 illiyi münasibəti ilə tədbirlər oldu. Bütün tədbirlərdə iştirak elədi, festivallarda şagirdlərimiz iştirak elədi. 2024-cü ildə bildiyiniz kimi Naxçıvan Muxtar Respublikasının 100 illiyi münasibəti ilə tədbirlər oldu. O tədbirlərində bir çoxunda iştirak elədik. Məktəbimizdə əlamətlər günlərlə bağlı tədbirlər olur. Zəfər bayramı olur, məsələn, bilik günü ilə bağlı olur, musiqi günü ilə bağlı olur. Bütün tədbirlərin hamısında çalışdığımız qədərlə fəal iştirak etməyə çalışırıq. Çox sevindirici haldır ki, musiqi məktəbinin məzunları bugün müəllim kimi burada fəaliyyət göstərirlər. Çox sevincliyəm ki, həm bu məktəbdə ilk şagird olmuşam və ilk məzun olmuşam. 2014-cü ildə isə bu məktəbi bitirmişəm. Məktəbi bitirdikdən sonra isə sənətimi davam elətdirmək üçün Naxçıvan Musiqi Kollecində qanun ixtisası üzrə təhsilimi almışam və 2018-ci ildə bitirmişəm. 2018-ci ildən bəridir ki, hal-hazırda burada müəllimə vəzifəsində işləyirəm. Və öz sənətimi çox sevirəm. Bütün tələbələrimə də yəni bu sənəti davam etdirməyi arzu edirəm. Əgər ki, bu məktəbin şagirdləri də çox sevərək dərslərinə mütəmadi olaraq gəlsələr, davam eləsələr, işlərini sevərək eləsələr, yəni mənim kimi gələcəkdə bu məktəbin müəlliməsi ola bilərlər. Məktəbimizin hal-hazırda iki müəllimi buranın şagirdi olub, buranı bitiriblər. Hal-hazırda ikisi də qanun ixtisası üzrədir. Musayeva Ülviyə, bir də Əsgərova Günay müəllimə burada fəaliyyət göstərir qanun ixtisası üzrə. Üstünlüyümüz ondan ibarət ki, kənd cəmaatı bilir, məsələn, belə deyək də, baxırlar müəllimlərimizə, məsələn, müəllimə işləyir, biz də gələcəkdə onun yolunu gedə bilərik. Örnək olurlar, şagirdlərimizə belə deyək, yol göstərirlər. Thank you.
Zeynəddin kənd təsərrüfatının ən geniş yayıldığı kəndlərdən biri, bəlkə də elə birincisidir. Bu kəndin sakinləri günəşlə birlikdə tarlaya üst tutur, torpağa tər tökürlər. 1200 hektar ümumi torpaq sahəsi olan bu Zeynəddin kəndinin 600 hektar suvarılan əkin sahəsi var. Bu torpaqlarda daha çox bostan tərəvəz bitkiləri əkilib becərilir. Əlbəttə ki, bu zəhmət də öz bəhrəsini verir. Bugün Naxçıvan bazarına üz tutsaz, əksəriyyət məhsulun bu kənddən gəldiyinin şahidi olarsınız. Burada əvvəl kolxoz olub. Kolxozda əkinçiliklə, biçinçiliklə məşğul olublar, maldarlığına məşğul olublar. Sonra gəlib savxoz olubdur. Savxozda bağ əkiblər, bağ becəriblər. Qadınlar, kişilər, hamısı birlikdə elə qəşəcə dolanıbdır. İnsanlar yaxşı dolanıbdır. Mən məsələ, elə savxozun hesabına müşahvat almışıq biz. Mən onda burada təzə gəldi. Moskvic maşınını, 412 Moskvic maşınını mən onun mükafatı ilə almışam. Zeynədinə ən yaxşı üzümdür. Bizim kəndin üzümü, elə bütün məhsulları, pomidor, xiyar, nə boğur olsun, gəlb axtarırdılar. Zeynədin üzümü, Zeynədin pomidoru, Zeynədin xiyarı, bax, bunları axtarırdılar. Ələ xüsus, mən üzümçülüklə məşğul olmuşam çox. Həyatım da elə indi bu dəqiqədə üzümdür. Ən çox üzüm becərirdim. Sort üzümlər, şişmişi, hər cür üzümdə mən becərmişəm. Bizim kəndin adamları çox zəhmətkeş insanlardır burada yaşayanların əksəriyyəti. Kəndin əhalisi əsasən kənd təsərrüfatı işçiləri hesablamaq olar onların hamısını, kənd təsərrüfatı ilə məşğul olurlar. Bizim kənddə ən çox üzümçülük, bir də çiyələrlə məşğuldurlar. Bu son dövrlər çiyələrlə məşğul olmaqda lap belə böyük bir vüsətə gəlib çatmışdı ki, demək olar ki, həyətlərin əksəriyyətində çiyələk əkini ilə bizim əhalimiz məşğul olur. Ondan da başqa bizim bu kəndin adamları həmişə Naxçıvan bazarını kənd təsərrüfatı məhsulları ilə təchiz eləyiblər. Həmişə Naxçıvan şəhərinin bazarlarında bizim kəndin məhsulları belə ən yuxarı keyfiyyətindən satılıb. Kənddə ən çox yayılan sahə üzümçülük olub. Hələ 20-ci əsrin sonlarında burada yetişdirilən fərqli üzüm sortları xarici ölkələrdə keçirilən beynəlxalq sərgilərə göndərilib. Ulu Öndər Heydər Əliyev dəfələrlə bizim bu Zeynadın kəndində olubdur. Və Zeynadın kəndinin o üzümçülərinə vaxtilə o çox böyük, elə bil ki, onlara stimullar verirdi, onları həvəsləndirirdi. Və bizim bu kənddən o dövrlərdə sərgi üçün bizim kənddən üzümlər gedibdir. Yaşından və peşəsindən asılı olmayaraq, bu kəndin əksər sakinləri üzümçülük təsərrüfatı ilə məşğul olurlar. Təbii ki, çəkilən zəhmət və münbit torpaqlar kəndlinin bazara keyfiyyətli məhsul çıxarmasına da zəmanət verir. Sovet dönəmindən, yəni SSR dövründən ta indiyənə qədər üzümü ilə məşhur kəndlərdən biri olub. Ən gözəl kəndlərdən üzümçülüyə görə biri olub. Allah rəhmət eləsin ulu öndərimizə. Mərkəzi komitənin birinci katibi işlədiyi dövrdə bilavasitə Zeynədindən Moskvaya sərgiyə üzüm aparıb. Orada birinci yeri Özbəkistan üzümü, ikinci yeri Naxçıvan Muxtar Respublikasının Zeynədin kəndindən gedən üzüm tutub. Bax, bu gördüyümüz üzüm, bax, bu üzüm qara şan üzümüdür, bax, bu şan üzümüdür. Bunun becərilməsi, suvarılması, yığılması zəhmət tələb eləyir. Bax, bu qaraşan üzümüdür. Mart ayında bu üstü açılır üzümlərin. Yəni, Naxçıvan Muxtar Respublikasında şaxtalar güclü olduğuna görə qış vaxtı, payız dövrü bunu bastırırıq. Mart ayında bunun üstü açılır, budama gelir. Yəni, çubuqlarda budama olur, bu çubuqlarda. Ondan sonra dərmanlama başlayır. Ta indi üzüm yığımı gələnə qədər dərmanlama getməlidir bunda. Yəni bunun arıya qarşı, quşun yeməməsinə qarşı, qurtlamasına qarşı, onlara görə dərmanlamalar aparılır mütləq. Aha, bu sort qırmızı kişmişidir, bu kişmiş üzümdür.
Ona deyirlər qırmızı kişmiş. Ha, bu sorta. Bundan əlavə bizim bir də bir sortumuz var. Bax. Bax burada var bizim ba. Ağ kişmişi sortumuz. Bax burada var. Ha, bu ağ kişmişi sortudur. Bu ağ kişmişi. Yəni buna sarı kişmişi də deyirlər. Ha, sarı kişmişi də deyirlər. Kişmişi üzümü əsasən süfrə üzümüdür. Bu süfrə üzümüdür. Yəni evə bir qonaq gələndə əsasən bu üzümlərdən istifadə olunur. Məsələn, bir hörmətli qonağımız gələndə bu üzümlərdən yığırıq, qoyuruq stolun üstünə qoyuruq. Bazarda belədir. Bazarda bunun kilosu 3 manat, 2 manat, 2 manat yarım, 4 manata qədər satılıbdır bu üzümlər. Naxçıvan bazarında bu dəqiqə elə qiymət elədir. Alıcı yaxşıdır. Bu üzümə yaxşıdır. İndi düzdür. Biraz bu yeni yetmələrimiz, bu gənc adamlarımız bilmirlər bu nədir. İndi qaçırlar bu yeşəgilə üzümlərə belə, irigilə üzümlərə. Amma əslində ən yeməli üzüm kişmiş üzümdür. Ən yeməli üzüm budur. İndi onun dadı olmasa da, elə bir görkəminə görə qaçırlar ona, deyirlər, belə irigilə olsun. Amma bu ən gözəl süfrə üzümü kişmiş üzümdür. Naxçıvan bazarına çıxardırıq. Şərur bazarına, Ordubad bazarına, lazım olan vaxtı Bakıya da göndərilir. Bizim elə ata-babalarımız əsasən bu Zeynadın kəndində üzümçülüklə məşğul olublar. Düzdür, başqa tərəvəzlər də əkiblər. Məsələn, kartoşkası, soğanı, pomidoru, bunlar da olub. Amma əsasən üzümçülük olubdur. Mən bu yeni yetmə gənclərimizə, cavanlarımıza tövsiyə eləyirəm ki, onlar da bu belə bu üzümçülüyü davam elətdirsinlər, əksinlər, becərsinlər. Çünki bu gözəl bir məhsuldur. Bu üzümçülükdə biz bunu həm yemək üçün istifadə edirik, həm mürəbbəsini hazırlayırıq, həm kompotunu hazırlayırıq. Bu üzümdən çox şeylər hazırlamaq olur. Son illərdə Zeynəddində yayılan təsərrüfat sahələrindən biri də çiyələk əkinidir. Yay aylarının əvvəlində bura üz tutsaz, hər həyətdən, əkin sahəsindən ağ yanaqlı çiyələkləri görə bilərsiniz. Göz işlədikcə uzanan bu bağın zəhmətkeşi Pərviz Məmmədovdur. Ömrünü meyvəçiliyə həsr edən Pərviz Məmmədov nəinki Naxçıvan bazarına, həm də Bakı şəhərinə və ətraf rayonlara Zeynəddin bağlarının məhsulunu göndərir. Zəhmət çəkən səfa görər deyən kənd sakininin bağında bütün növ meyvələrdən var. Mən oğla deyilə bir açanda bir şəftəli o vaxt əkmişdim. Bir dənə misal üçün alma əkmişdim. Bir dənə şəftəli açanda yenə bir ərik. Belə ortalarda belə əkmişdim ki, şəftəli ağacı tez qurcan ağacdır. Yəni bunu elə bir cündən soruşsan, Azərbaycanda bunu hamı təsdiq eləyəcəkdir. 2500-2400 dənə belə ağacım var. Onda sizə deyim ki, hər cür ağacım var. Yəni, burada deyəsən ki, yəni, şey, kət təsərrüfatına ait, yəni, hansı ağac yoxdur, yolun deyilməzlər. Hər cür ağacım vardır. Hansı ağacdan deyəsən, onu saya bilərəm. Həddindən artıq bunun işi çox çətindir. Kimsə deyir ki, ağac bezərmə asadı, yox. O adın dibi qazınmalıdır, peyindənməlidir, dərmanlanmalıdır. Bu dördündədir bu ot mən burada pişdirirəm. Bitirməlidir, vaxtı-vaxtında dərmanı verilməlidir. Yəni o dərmanı vaxtında vermasan, o bezərmə getməsən, o ağacdan heç nə gözlənmə. O ağacdan hansı deyil. Dibi belənməlidir, yəni bayaq deyirəm. Qadırmalıdır, kübrəsi verilməlidir. Yəni, hər qulluğunu eləməlisən. Eləməlisən, sizin deyil. Naxçıvan bazarına çadırdım, 15 min, 20 min belə götürürüm. Təsərrüfatda əsas özümlə mələm. Özümdən başqa, deyim ki, mənə köməm, köməsim yoxdur. Hamısını özümdə edirəm, bu yaşlıyım. İşləyən adama torpata çatınlık yoxdur. Əgər o işə meyilim varsa, işləyəsən, orada heç bir çatınlık yoxdur. Bostan məhsulları bu kəndin təsərrüfatında xüsusilə fərqlənir. Kənd sakinləri həm həyatyanı ərazilərdə, həm də geniş torpaq mülkiyyətində pomidor əkini aparırlar. Naxçıvan bazarının əsas məhsulunu da elə bu əkin sahələri qarşılayır. Pomidor əkini zəhmətli olması ilə bərabər həm də yüksək qazanc gətirən təsərrüfatlardandır. On ildir təsərrüfatla məşğulam. Pomidor əkini, qara, bibar. Yaz ayları başlayırıq əkinə, avqust ayı məhsulumuz çıxır, pomidor bir əllə suyu çox sevmir, əkib qutarana qədər bir 5-4 dənə su varıq, apar bazarda satırıq məhsulumuzu,
Belə çatındır pomidor becərmək. Yerli pomidordur, dədə-baba sortu deyirlər buna. Qabığı nazik pomidordur. Çox dadlı pomidordur, gözəl pomidordur. Alıcılar bu pomidoru çox tərifləyirlər. Çox gözəl pomidordur. Daş pomidor deyirlər də, daş pomidor dadı zadı olmur. Bunlar işçilərin də işləyirlər. Ailəsi uşaq, 10 ailə, 15 ailə bu təsərrüfatına dolanır, ötüşür. İşçidir də, əkir, çağlayır, yığırır. Mən də aparım, satıram, çevirirəm pulları bunların da. Ailəsi dolanır, mənim də ailəm dolanır. Günü 20 manat işləyirlər. İş saatları saat 9-dan 6-ya qədər. Təbii gözəl sularla qidalanır. Torpağı gözəldir. Ona görə dadlı olur Zeynədin pomidoru. Naxçıvan Muxtar Respublikasında ən geniş əraziyə sahib külçülük istixanası ilə sizləri tanış edirik, əziz izləyicilər. Bugün həm yerli, həm də xarici bazarlara gül tədarükü bu istixanadan göndərilir. 10 ildir fəaliyyət göstərən istixana geniş ailə təsərrüfatlarından biridir. Zeynədin kəndi. Həm zəhmətkeş kənddir, həm də çox məhsuldar kənddir, meyvəsi ilə, tərəvəzi ilə. Yəni, bu külçülük dediyimiz işdə, yəni Zeynədin kəndində, yox, ümumiyyətlə, Muxtar Respublikada bir bizdədir. Bu da yəni yararlı sahədir, Zeynədin kəndinə də, Naxçıvan iqliminə də. Bu külçülük elə bir bitkidir ki, yəni bir az sərini sevir. Amma biz ona baxmayaraq, bunun yəni zəhmətsiz bilirsiniz də iş olmur. Bunu biz 5-ci, 6-cı aylardan əkimin aparırıq. Əkimin apardığımıza görə də yəni isti aylara düşür. İsti aylarda yəni qarşısın bu sərinlətmə sistemləri ilə, sulama sistemləri ilə alırıq. Yəni çox yaxşıdır. Gülçülüyü də yaxşıdır, meyvə tərəvəsiliyi də yaxşıdır, bostansılığı da, üzümçülüyü də nəm. Hər sahəyə, yəni Zeynəlin torpağı əlverişli bir torpaq. Həm də birinci gələk torpağa qulluq eləyəsiniz. Yəni onun kübrələnməsidir, peyinlənməsidir, aqrotexniki qaydada qulluqlarıdır. Yəni torpağa onu verməsən, sən də heç də götürə bilməsən. Biz də bu sahə üzrə indi 10 ildir çalışırıq. 2014-cü ildə bu istixananı qurmuşuq. Hələ ki, yəni ziyan da eləməmişik. Ailəmiz uşağımızı dolandırır. Ondan bərabər yəni öz kətlilərimiz, qonşu kətdən yəni gündəlik olaraq gəlib çalışıb. Məhsulumuz hələ təzə başlayır. Yəni sentyabr ayı, oktyabr ayı biraz da yaxşılaşacaq. Əkinlərimizi 11-ci ay tam tamamlayacağıq. Hələ əkinlər əkilməyən yerlərimiz var. Ən sonun 11-ci aya çəkəcəyik ki, yəni bayram qabağında, yəni yanvardan sonra əsas bizə 8 martdır, başqa-başqa bayramlardır. Yəni külün əsas odur. Gördüyümüz kimi Naxçıvan şəhərində də yəni dükanlar açılıb, yeni bu son bu illərdə dükanların da sayı artır. Yəni burdan o dükanların bəzədilməsidir, maşınların, toyların, şadlıqların hamısının gülün gördüyümüz kimi bu günlərdə başlamışıq. Kəsimlər də var. Çıxır. Yəni, hamısının gülünü Naxçıvan, yəni buradan Zeynədin kəndinin bu istixanasından təmin edirik. Artığını da Bakıya göndəririk. Lap çox olanda da Rusiyada. Yəni olur arada qərənfillərimiz alınır Rusiyada. Moskva şəhərinə zadını göndəririk. Bizim daimi işçimiz var, qadın işçilərimiz. Onlar da yəni gündəlikdə böyük işimiz var. Bana gəldilər 3 gün, 2 gün işlədilər. Orta hesabı ilə yəni 15-16 manat onların günlük maviz puludur. Hər birinin 15-16 manat pullarıdır. Bugünkü gün torpağın, anlığın təri ilə zəhmətin çəksən, o da sənə qarşılığı verəcək. Çəkilişimiz müddətində əmin olduq ki, zəhmət çəkən hər kəs zəhmətinin bəhrəsini mütləq görür. Zeynəddin kəndinin mehriban, qonaqpərvər və ən əsası zəhmətkeş insanlarının timsalında bu verilişimizdə daha bir ilimizdən söhbət açdıq. Növbəti verilişimizdə görüşmək ümidi ilə.